ki, 30 il ərzində ermənilər heç vaxt heç bir beynəlxalq hüquq normalarına riayət eləmədilər. Bu müharibə dövründə də eyni şəkildə baş verdi. Müharibədən sonraki dövrdə də ermənilər minalanmış ərazilərin xəritələrini Azərbaycana qaytarmaqdan imtina edirlər. Hələ də bu davam edir. Bütün beynəlxalq təşkilatlara, Azərbaycanın rəsmi qurumlarının və xaricdə yaşayan azərbaycanlıların müraciətinə baxmayaraq, ermənilər hələ də bu xəritələrin Azərbaycan ərazisində verilməsinə etiraz edirlər və boyun qaçırırlar. Buna da əsas məqsəd odur ki, işğaldan azad edilmiş ərazilərə insanların qayıdışının ləngindilməsi və həmin ərazilərdə daha çox mülki şəxslərin həlak olmasını istəyirlər. Dünyada yaşayan bütün azərbaycanlılar bununla bağlı müxtəlif şəkillərdə öz etirazlarını bildirirlər. Bugün də Niderlandın Den Haag şəhərində, Haqa şəhərində buradakı azərbaycanlılar Ermənistanın buradakı səfirliyinin önünə toplaşaraq ermənilərə səssiz aksiya ilə etiraz edirlər. Aksiyada arxada da görürsünüz plakatlar var. O plakatlarda minalanmış ərazilərdə nə qədər təhlükəli olduğunu anladan yazılar, fotoşəkillər, mətnlər var. Yerə düzülən ayaqqabılar isə, ağ rəngli ayaqqabılar isə əslində minadan həlak olan mülki şəxsləri simvolizə edir. Niderlandda ağ rəng əslində həm etiraz, həm də matəm rəngidir. Ona görə də burada yaşayan azərbaycanlılar belə qərara gəldilər ki, ermənilərin səfirliyinin önündə daha sivil bir aksiya keçirsinlər. Bugünə qədər Azərbaycanda minadan ölənlərin xatirəsinə ağ rəngdə ayaqqabılar düzərək həm onları yad etdilər, həm də öz etirazlarını bu cür sivil şəkildə Ermənistanın səfirliyi qarşısında bildirdilər. Biz ermənilərdən fərqli olaraq hər zaman dünyada etirazlarımızı sivil şəkildə göstəririk. Elə bunun da variz nümunəsidir ki, bizim etirazlarda polislər çox az iştirak edirlər. Ancaq ermənilərin bizim səfirliklərin önündə etdikləri etirazlar zamanı bizim səfirliklə ermənilər arasında polis demək olar ki, barikada qurur. Bunun da səbəbi odur ki, ermənilər hər dəfə bizim səfirliyin önünə gələndə heç vaxt dinc aksiya eləmirlər. Onlar hər zaman təxribata əl atırlar, ancaq biz hər zaman öz istəklərimizi sivil şəkildə onlara göstəririk. Təkcə onlara yox, dünya ictimaiyyətində göstəririk. Bugün də həmin aksiyalardan biri hazırda baş tutur. Yanımda Kəmalə xanım var, aktiv xanımlardan biridir burada Niderlandda. Kəmalə xanım, nə demək istəyirsiniz? Biz onlardan fərqlənirik, düzdürmü? Bəli, bəli, bizlər onlardan çox fərqlənir. Bu bizim birinci və sonuncu aksiyamız deyil. Çünki bizim mübarizəmiz hər zaman davam edəcək müharibə qutarsa da. Amma biz onlardan çox-çox fərqliyik. Ona görə ki, onlar vandaldır, onlar vəhşidir. Biz adi nə etsək belə, biz dinc aksiyalarla, səssiz olaraq, sözümüzü anlatmağa çalışaraq biz bunu göstəririk və bugünkü də bunun bir məruz bir sübutudur ki, sakit aksiya edirik, bu da sizlərin təşkilatçılığı ilə olur. Çox gözəl, çox maraqlı aksiyadır ki, bugün hər yerdə, hər səfər ermənilər bizə etiraz aksiyası etdiyidə hər zaman hər tərəf polislərlə, itlərlə, atlarla dolu olur. Amma bizdə sakin olduğu üçün bizə polislər gəlmirlər. Niderlanddakı səssiz etiraz aksiyası burada yaşayan bütün Azərbaycanlı icmasının iştirakı ilə baş tutdu. Sonda isə diaspora fəalları Ermənistan səfirliyinin poç qutusuna petisiya atdılar. Və bunu demək istəyirik ki, Qarabağ is Azərbaycan. Qarabağ is Azərbaycan. Biz Azərbaycan torpaqlarını 28 il sonra işğaldan azad etdik. Biz qalib gəldik, biz görünən düşmənlərlə mübarizəmizi bitirdik, ancaq onlar görünməyən düşmənlərdir, ermənilərin bizim ərazilərimizə bastırdıqları minalar. Görünməyən düşmənlərlə mübarizəmiz isə davam edir. Dünya ictimaiyyəti isə həmişə olduğu kimi susur. Dünya 30 il bundan qabaq da susurdu. Bizə edilən haqsızlıqlara qarşı susurdu. Dünya 44 günlük vətən müharibəmiz dövründə də susdu. Dünya bugün də susur. Ermənilər minalar bastırsalar da, biz o minaların yerinə güllər əkəcəyik. O gül çiçəklərlə də bütün Qarabağı gülüstan edəcəyik. Realın Avropa Bürosu xüsusi olaraq Den Haag şəhərindən.